Salam, hörmətli tamaşaçılar, Qida Təhlükəsizliyi Agentliyi və Real Televiziyasının birgə layihəsi olan Realda Qida Verişinə baxırsınız. Aparıcı mənəm İlkin Kərimov. Gəlin əvvəlcə anonslarla tanış olaq. Halal sertifikatının əhəmiyyəti nədən ibarətdir? Azərbaycan Qida Təhlükəsizliyi İnstitutu hansı məhsul kateqoriyaları üzrə halal sertifikatlaşdırma həyata keçirir? Məhsullara halal sertifikatı ala bilmək üçün müştərilər nə etməlidir? Qida və yem məhsullarının qeydiyyatı zamanı sənədlərin ekspertizası üçün Qida Təhlükəsizliyi İnstitutuna müraciət etmək lazımdır. Bugün Realda Qida Verilişində çox aktual bir mövzunu müzakirə edəcəyik. Halal sertifikatlaşmadan danışacağıq, amma gəlin əvvəlcə ötən həftə qida sahəsində baş verən əsas xəbərlərlə tanış olaq. Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli Xankəndi şəhərində yerləşən Qarabağ Universitetində olub. Universitetin rektoru Şahin Bayramov agentlik sədrinə Ali Təhsil Müəssisəsinin fəaliyyəti barədə ətraflı məlumat verib. Prezident İlham Əliyevin birbaşa diqqət və qayğısı nəticəsində qısa müddət ərzində universitetdə müasir tədris infrastrukturunun yaradıldığını bildirib. Eyni zamanda söhbət zamanı birgə əməkdaşlıq məsələləri də müzakirə edilib. Agentliyin tabeliyindəki Azərbaycan Qida Təhlükəsizliyi İnstitutu ilə Qarabağ Universiteti arasında birgə işlərin həyata keçirilməsi imkanları nəzərdən keçirilib. Daha sonra Qoşqar Təhməzli universitetin tədris otaqlarına, o cümlədən laboratoriyalara, eləcə də kitabxanaya və qida blokuna baxış keçirib, tələbələrlə görüşüb. Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun Analitik Ekspertiza Mərkəzinin müdiri Tünzaliyə Qocayeva Avstriyanın Viyana şəhərində Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin baş konfransının 68-ci sessiyasında iştirak edib. Tünzaliyə Qocayeva sessiya çərçivəsində daha yaxşı həyat üçün daha yaxşı kənd təsərrüfatı mövzusunda təşkil olunan elmi foruma qatılıb. Forumda nüvə texnologiyalarının və atom enerjisinin heyvan xəstəlikləri və zərərvericilərlə mübarizədə tətbiqi üsulları ilə bağlı təşkil olunan müzakirələrdə iştirak edib. Mərkəz müdiri Beynəlxalq Agentliyin laboratoriyalarına təşkil olunan səfərlərə də qatılıb. Səfərlər zamanı institutun Beynəlxalq Agentliyin dəstəklədiyi yerli və regional layihələrdə iştirakına dair müzakirələr aparılıb. İnstitutun nümayəndəsi tədbir çərçivəsində Azərbaycan və Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin birgə təşkilatçılığı ilə keçirilən COP29 iqlim dəyişikliyində nüvə texnologiyalarının rolunun yaradılması adlı tədbirdə də iştirak edib. Qida Təhlükəsizliyi İnstitutunun Analitik Ekspertiza Mərkəzinin Abşeron Regional Sınaq Laboratoriyası İngiltərənin FAPOS şirkəti tərəfindən təşkil olunan növbəti səriştəli sınağına qatılıb və uğurlu nəticə əldə edib. Qeyd edək ki, Abşeron Regional Sınaq Laboratoriyası bundan əvvəl də beynəlxalq laboratoriyalar arası sınaqlarda yüksək nəticələr əldə edib. İdxal olunan bioloji aktiv qida məhsulunda uyğunsuzluq aşkarlanıb. Nəzarət tədbirləri çərçivəsində İtaliyadan idxal olunan ümumi sayı 15.034 ədəd bioloji aktiv qida məhsulu partiyasından Qida Təhlükəsizliyi Agentliyinin müfəttişləri tərəfindən götürülmüş nümunələrin Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyasında müayinəsi nəticəsində quruğuşunun miqdarının normadan artıq olduğu müəyyən edilib. Faktla bağlı qanunvericiliyə uyğun müvafiq qərar qəbul edilərək məhsul partiyası məhv edilib. Azərbaycanda halal biznes və turizm forumu keçirilir. Bu forumdan reportajımız var. Gəlin onu izləyək. Bakıda ilk dəfə olaraq Azərbaycan Halal Biznes və Turizm Forumu keçirilir. Dünyanın müxtəlif regionlarından olmaqla forumda 20-yə yaxın ölkədən rəsmi şəxslər, mütəxəssislər, akademik dairələrin və beynəlxalq təşkilatların nümayəndələri və iş adamları iştirak edirlər. Tədbirdə çıxış eləyən Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli bildirib ki, ölkəmizdə qida təhlükəsizliyi sisteminin institusional olaraq formalaşdırılması istiqamətində ardıcıl və məqsədyönlü tədbirlər həyata keçirilməkdədir. Agentlik sədri eyni zamanda qeyd edib ki, hazırda qlobal halal sənaye böyüməkdə davam edir. Respublikamızda da bu istiqamətdə mühüm işlər görülür. Artıq halal sertifikatlaşma prosesinin hansı formada həyata keçirilməsi müəyyənləşdirilmişdir. Qeyd edim ki, sertifikatlaşma prosesi 4 kateqoriya üzrə aparılacaq. Bu kateqoriyalar iri və xırda buynuzlu heyvanların, quşların kəsimi, süd və süd məhsulları
eyni zamanda emal edilmiş məhsullar üzrə təşkil ediləcəkdir. Qida Təhlükəsizliyi İnstitutunun halal uyğunluq sertifikatının beynəlxalq səviyyədə tanınması üçün İslam ölkələrinin standartlar və meteorologiya institutunun müəyyənləşdirilmiş beynəlxalq standarta uyğun olaraq Türkiyə Respublikasının halal akreditasiya qurumuna müraciət edilmişdir. Akreditasiya tədbirləri çərçivəsində ilkin olaraq müəssisələrdən birində müvafiq standart üzrə sertifikatlaşma prosesi ilə bağlı audit həyata keçirilmişdir. Eyni zamanda agentlik sədri bildirib ki, müvafiq standarta uyğun olaraq müəssisədə halal kəsim qaydalarının qida təhlükəsizliyi və halal standartları üzrə tələblərin yerinə yetirilməsi səviyyəsi və uyğunluğu qiymətləndirilib. Sahibkarların nəzərinə, qida və yem məhsullarının qeydiyyatı zamanı sənədlərin ekspertizası üçün Qida Təhlükəsizliyi İnstitutuna müraciət etmək lazımdır. Belə ki, bioloji aktiv qida məhsullarının, genetik modifikasiya olunmuş orqanizmlərin və GMO-lu yem məhsullarının, təbii mineral suların, qida və yem əlavələrinin, eyni zamanda yeni növ qida məhsullarının qeydiyyatı zamanı ekspertiza üçün tələb olunan sənədlər və laborator müayinələr aparmaqdan ötürü lazım olan nümunələr Qida Təhlükəsizliyi İnstitutuna təqdim olunmalıdır. Sahibkarlar bu barədə daha ətraflı məlumata sahib olmaq və maraqlandıqları suallara cavab tapmaq üçün bu nömrələrlə əlaqə saxlaya bilərlər. Qeyd edək ki, Qida Təhlükəsizliyi Agentliyi sözgedən məhsulların qeydiyyatını həyata keçirir. Agentlik tərəfindən qeydiyyata alındıqdan sonra bu məhsulların ölkə ərazisində istehsalına, emalına, ithalına və dövriyyəsinə icazə verilir. Hörmətli tamaşaçılar, bugün Realda Qida Verilişində biz halal sertifikatlaşma və Azərbaycan Qida Təhlükəsizliyi İnstitutu tərəfindən bu sayda görülmüş işlərə toxunacağıq. Mövzunu studiyanın qonağı ilə təbii ki müzakirə edirik. Mənim qonağım Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun Keyfiyyətə Nəzarət Departamenti müdiri Vüqar İsmailzadədir. Salamlayıram sizi, xoş gəlmişsiniz. Salam, xoş gördük. Təşəkkür edirəm, gəlmişsiniz studiyaya, suallarımızı cavablandıracaqsınız. Biz təbii ki halal sertifikatlaşma ilə bağlı İnstitut tərəfindən görülən işlər barədə mütəmadi olaraq məlumatlar çatdırmışıq, media açıqlamalarımız olub, brifinglər keçirmişik. İndi bu məsələ bir qədər də gündəm mövzusudur. Təbii ki, Bakıda 2 günlük beynəlxalq deməli halal biznes forumu da keçirilir. Biz də istədik ki, bu mövzuya daha geniş yer verək. Elə isə sizdən soruşmaq istərdim ki, halal sertifikatın ümumiyyətlə əhəmiyyəti nədən ibarətdir? Buyurun. Çox sağ olun, təşəkkür edirəm. İlk öncə dəvətiniz üçün, eyni zamanda bu mövzuya yer verdiyiniz üçün söz təşəkkürümü bildirirəm. Halal sertifikat nədir? Halal sertifikat İslam qaydalarına uyğun olaraq istehsal olunan məhsul və ya xidmətlərin sertifikatlaşma prosesidir. Yəni bugünkü gündə dünyamızda qidaların tərkibi, eyni zamanda emal texnologiyaları çox fərqliliklər təşkil edir. Biz buna nümunə olaraq deyə bilərik ki, məsələn, qidaların tərkibində daxil olan qida qatqı maddələri, konservantlar, eyni zamanda emal texnologiyaları çox mürəkkəb olduğu üçün bir çox hallarda bu müsəlmanlar tərəfindən, müsəlman istehlakçılar tərəfindən suallar yaranır. Məsələn, nümunə olaraq deyə bilərik ki, qida məhsullarının tərkibində daxil olunan qatqı maddəsi kimi geniş istifadə olunan jelatin maddəsi həm halal mənbədən əldə olunur, həm haram mənbədən əldə edilə bilər. Məhz bu prosesdə halal sertifikatlaşma özü dövrəyə daxil olur. Biz halal sertifikatlaşmada məsələn qidanın tərkibinə daxil olan qida qatqı maddəsinin halal olmasını sübut eləməyimiz sübut edərək öz təsdiqini tapır ki, məsələn proses halaldır. Bura təkcə təbii ki qida qatqı maddələri deyil, halal məhsulların hazırlanması, qablaşdırılması, qida qatqı maddələri, xam material, eyni zamanda avadanlıqlar, bura eyni zamanda infrastruktur ümumilikdə halal standartlarının tələbinə qarşılamalıdır ki, biz bu prosesə halal deyə bilək. Ümumilikdə vahid sistem olaraq halal sertifikatlaşmanın əsas məqsədi ondan ibarətdir ki, müsəlman istehlakçıların bazar rəflərindəki olan qidalara əl çatanlığı təmin olunsun və onların istehlak etdikləri qida məhsulların qida təhlükəsizliyi standartlarına, eyni zamanda halal standartlarına uyğun olduğunun sübuta yetirilməsi prosesidir deyə bilərik tam olaraq. Təbii ki, sahibkarlar bunun üçün müraciət edirlər. Qida Təhlükəsizliyi İnstitutuna biz bilmək istərdik ki, ümumiyyətlə müəssisələrə halal sertifikatlaşmanın faydaları nədən ibarətdir? Bu barədə də məlumat verəsiniz. Müəssisələr halal sertifikata müraciət edən zaman təbii ki, bir çox mərhələlərdən keçməlidir ilk öncə və halal sertifikatın əsas faydaları nələrdir?
Bildiyimiz kimi, bugün müsəlman dünyasında əhalinin sayı durmadan artır. Biz rəsmi dini İslam olmayan bir çox ölkələrdə, məsələn, Çin, Kanada, Avstraliya, Avropa ölkələri və s. kimi ölkələrdə əhalinin sayı durmadan artır. Rəsmi dini İslam olan və rəsmi dini İslam olmayan ölkələrdə insanların halal qidaya tələbatı get-gedə artır. Halal sertifikatlaşmadan keçmiş müəssisələr bu bazarda yeni müştəri segmentinə müraciət edə bilirlər. Eyni zamanda rəqabət üstünlüyünə malik olurlar ki, onlarda artıq halal sertifikat var. Həmçinin də yeni bazara çıxış imkanları əldə edirlər ki, müxtəlif dünyanın müxtəlif ölkələrində ixrac etdiyi zaman bəzi ölkələrdə xüsusi tələb var ki, onlarda ixrac olunan məhsullar halal sertifikatın tələblərinə cavab verməlidir. Bu da onlara böyük üstünlük təşkil edir. Aha. Bəs hal-hazırda Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunda halal sertifikatlaşma ilə bağlı hansı işlər görülür? Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunda halal sertifikatlaşma ilə bağlı onu deyə bilərəm ki, bildiyiniz kimi qida təhlükəsizliyinin Azərbaycan Respublikasında təmin edilməsinə dair 2019-2025-ci illərdə dövlət proqramında halal qidanın, halal sertifikatının verilmə mexanizminə dair bənd öz əksini tapmışdı. Bununla bağlı olaraq Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun tərkibində halal sertifikatlaşma ilə bağlı olaraq sertifikasiya şöbəsi yaradılmışdı. Sertifikasiya şöbəsində bu proseslərin düzgün və dəqiq yerinə yetirilməsi üçün səriştəli personal cəlb edilmişdi. Eyni zamanda bilirsiniz ki, halal sertifikatlaşmada təkcə səriştəli mütəxəssislər kifayət deyil. Eyni zamanda orada İslami məsələlər üzrə mütəxəssislər də öz fikirlərini, öz İslami qaydaların düzgün yerinə yetirilməsinə dair rəyini bildirməlidir. Bununla əlaqədar olaraq Azərbaycan Qida Təhlükəsizliyi İnstitutu Azərbaycan Qidahiyyət İnstitutu ilə birgə əməkdaşlıq edir və halal auditlər zamanı, keçirilən qiymətləndirmə prosesləri zamanı, eyni zamanda halal standartlarının tələbi olan xüsusi komitələr var ki, sertifikatlaşma komitəsidir bu, eyni zamanda qərəzsizlik komitəsidir, həmçinin də şikayət və etiraz komitəsidir ki, burada həm sertifikatlaşma orqanının nümayəndələri, eyni zamanda müstəqil ekspertlər, İslam məsələləri üzrə mütəxəssislər, yəni İlahiyyət İnstitutunun əməkdaşları, həmçinin də qeyri-hökumət təşkilatının üzvlərindən iştirakı təmin edilmişdir ki, vahid olaraq halal sertifikatlaşma mexanizminin nəzarəti təmin olunsun, həm də eyni zamanda ictimai nəzarət bu işin üzərində ola bilsin deyə. Eyni zamanda institutun mütəxəssisləri? Bəli, və institutun mütəxəssisləri müvafiq olaraq həmin sahəyə görə təlimlərə cəlb edilmişdir və müraciət edən təşkilatlarda bu gündə qiymətləndirmə proseslərini həyata keçirildi. Bəs institutda ümumiyyətlə o halal sertifikatlaşdırma hansı məhsul kateqoriyaları üzrə aparılır? Halal sertifikatlaşma əsasən C kateqoriyası üzrə və onun alt kateqoriyaları üzrə aparılır. Bugün yəni, bunu üçün, açıqlayardınız bir qədər. Ümumi olaraq desək, 4 alt kateqoriya üzrə aparılır hal-hazırda halal sertifikatlaşdırma. Bura daxildir xırda buynuzlu və iri buynuzlu heyvanların kəsimi və onlardan əldə edilən çiy ət, həmçinin onların təzə soyudulmuş, dondurulmuş, dəyənin dondurulmuş məhsulları. İkinci kateqoriya qanadlıların kəsimi və onlardan əldə edilmiş məhsulların təzə soyudulmuş, dondurulmuş və dərin dondurulmuş məhsulları. Eyni zamanda iri buynuzlu, xırda buynuzlu və qanadlılardan məhsullarından emal edilmiş və istilik emalından keçmiş məhsulları, yəni bunlara biz kalbasa, sosiska, digər məhsulları şamil edə bilərik. Həmçinin də təzə və uzun ömürlü süd və süd məhsulları üzrə Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunda halal sertifikatlaşma ilə bağlı olaraq hal-hazırda xidmət olaraq fəaliyyət göstərilir. Gələcəkdə bu istiqamətdə də bu sahəni genişləndirməyi düşünürük. Növbəti illərdə bu sahənin daha spektrini, akreditasiya sahəsini, sertifikatlaşma sahəsini daha genişləndirmək planlayırıq. Bəs Vüqar müəllim, bir sahibkar məhsuluna halal sertifikat almaq üçün nə etməlidir? Bunun üçün hansı prosedurlar var? Təbii ki, bu proses ilkin olaraq müraciətdən başlayır. Məlumat üçün bildirim ki, Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun web səhifəsində halal bölmə yaradılıb. Halal bölmədə həm müraciət üçün müraciət forması, müraciət ərizəsi, eyni zamanda halal standartlarının tələbi olan, ictimaiyyətə açıq olan məlumatlar, prosedurlar və təlimatlar öz əksini tapmışdır ki, buradan sahibkarlar ilkin olaraq müraciət formasını dolduraraq Azərbaycan Qida Təhlükəsizliyi İnstitutuna müraciət eləməlidir. Bu proses 4 mərhələdən ibarətdir. Müraciət etdikdən daha sonra sertifikatlaşma şöbəsi tərəfindən halal qidaya dair ümumi tələbləri təmin edən sənədlər tələb olunur ki, bu sənədlər təqdim etdikdən sonra sertifikatlaşma şöbəsinin əməkdaşları sənədin yoxlamasını həyata keçirir. Sənədin həyata keçirən zaman əgər onlar ümumi tələbləri qarşılayırsa, o zaman müqavilə bağlanır sertifikatlaşma şöbəsindən müştəri arasında. Daha sonra yerində qiymətləndirmə həyata keçirilir. Yerində qiymətləndirmə zamanı burada iştirak edir texniki mütəxəssislər, texniki sahə üzrə, eyni zamanda audit komandası, auditorlardan, həmçinin İslam məsələləri üzrə mütəxəssis iştirak edir.
Əgər ümumi müəssisənin yerində qiymətləndirmə sənədləşdikdən sonra sertifikatın verilməsi üçün audit hesabat təqdim olunur sertifikatlaşma komitəsinə. Sertifikatlaşma komitəsi də auditin nəticəsini qənaətbəxş hesab etdikdə artıq halal sertifikatın verilməsi məsələlərə təmin olunur. Bəs o halal sertifikatın beynəlxalq səviyyədə tanınması üçün institut tərəfindən hansı işlər görülür və belə sertifikatların etibarlığını necə yoxlamaq olar ümumiyyətlə? Halal sertifikatla bağlı bu gün dünyada ümumi vahid mexanizm yoxdur. Biz bunu məsələn bütün dünyada qəbul edilmiş vahid bir standart deyil. Müxtəlif ölkələrin müxtəlif standartları və akreditasiya orqanları var. Azərbaycan Qida Təhlükəsizliyi İnstitutu İslam ölkələri standartlaşma və metrologiya institutu tərəfindən qəbul edilmiş OXMIC standartları əsasında idarə etmə sistemi qurub və onun əsasında yoxlama fəaliyyətləri həyata keçirir və öz sertifikatlaşma nəticəsinin beynəlxalq tanınmasını təmin etmək üçün bu sahədə fəaliyyət göstərən Türkiyənin halal akreditasiya qurumuna müraciət etmişdir ki, beynəlxalq tanınmanı təmin etsin. 12-16 avqust tarixlərində Türkiyənin halal akreditasiya qurumu tərəfindən Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunda eyni zamanda qiymətləndirmə həyata keçirilmiş məsələlərdə yoxlama olunmuşdur və yoxlamanın nəticəsi uğurla tamamlanmışdır və bunun da Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun da sertifikatlaşma nəticəsi, akreditasiya nəticəsinin etibarlığını yoxlamaq üçün təbii ki, yaxın zamanlarda bizim akreditasiya satımız təmin olunacaq. Müvafiq olaraq istifadəçilər, maraqlı tərəflər, müştərilər Türkiyənin halal akreditasiya qurumunun rəsmi saytına daxil olaraq həmin saytda Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun akreditasiyadan keçdiyini müvafiq olaraq görə bilərlər. Vüqar müəllim, bilirik ki, bazarda ümumiyyətlə müxtəlif çeşiddə deyək, müxtəlif adda, belə deyək də, halal adı ilə satılan məhsullar var. İstehlakçılar həmin o məhsulların həqiqətən də halal olmasını necə ayırd edə bilərlər? İstehlakçı ən çox sual yaradan məqamlardan bu biri də əslində. Daha öncə vurguladığım kimi, Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun rəsmi səhifəsində halal bölmə yaradılıb. Bu bölmədə biz ictimaiyyət açıq məlumatlarla bərabər, eyni zamanda qiymətləndirmədən keçmiş müəssisələrə dair məlumatları da paylaşırıq ki, hansı məhsullar, qida subyektləri və hansı məhsullar həmin sahə üzrə qiymətləndirmədən keçmişdilər və istehlakçılar müvafiq olaraq əgər bazarda market tərəflərində gördüyü bir məhsulun həqiqətən halal olub olmadığını yoxlamaq üçün Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun rəsmi səhifəsinə daxil olub, həmin əgər sertifikatlaşma Qida Təhlükəsizliyi İnstitutu tərəfindən verilibsə, orada o həmin sertifikatın tanış olub, müvafiq sahələ tanış olub, tam özlərini əmin edə bilərlər ki, həmin məhsullar halaldır. Təşəkkürlər. Biz yavaş-yavaş söhbəti yekunlaşdırırıq, amma son olaraq bunu soruşmaq istərdim. Əlbəttə, biz verilişin əvvəlində qısaca bu məsələyə toxunduq. Hal-hazırda Bakıda 2 günlük halal biznes və turizm forumu keçirilir. Ümumiyyətlə, bu forumdan gözləntilər nədir? Təbii ki, Azərbaycanda bu forum ilk dəfə keçirilir və çox əhəmiyyətli bir tədbirdir. Və Azərbaycan Qida Təhlükəsizliyi İnstitutu da burada təmsil olunur və öz xidmətlərini sahibkarlara, qida subyektlərinin rəhbərlərinə və maraqlı tərəflərə təqdim edir. Bizim əsas gözləntimiz bu sahəyə marağın daha çox cəlb olunması və insanların kifayət qədər məlumat əldə edə biləcəyi bir platforma olduğundan həm sevindirici halda, həm də bizim üçün bu bir fürsətdir ki, bizim daha geniş aspektdə xidmət təklif etməyimiz şansı yaradır. Və təbii ki, bugün forum zamanı da, eyni zamanda bundan sonra da istehlakçılar, maraqlı tərəflər, sahibkarlar yaxınlaşıb öz məlumatlar ala bilərlər bu sahə ilə, bu sahə ilə bağlı öz təcrübələrini bölüşüb daha geniş informasiya kütləsinə çatmamıza köməkdar ola bilərlər deyə düşünürük. Çox sağ olun, təşəkkür edirəm. Mən təşəkkür edirəm. Siz sağ olun. Sualımızı cavablandırdınız, minnətdaram. Hörmətli tamaşaçılar, bugün biz Realda Qida Verilişində halal sertifikatlaşma və Azərbaycan Qida Təhlükəsizliyi İnstitutu tərəfindən bu sahədə görülən işlərdən danışırdıq. Qonağım Qida Təhlükəsizliyi İnstitutunun Keyfiyyətə Nəzarət Departamentinin müdiri Vüqar İsmailzadə idi. Realda Qida Verilişindən bugünlük bu qədər. Hər həftənin çərşənbə axşamı saat 16:20-dən etibarən proqramımızı izləyə bilərsiniz. Aparıcı mən idim İlkin Kərimov. Təhlükəsiz qida ilə sağlam gələcəyə.